Salam dostlar, hoş gördük hər birinizi. Bugün sizlərə söz verdiyim kimi faydalı pro bölməsində və Qeymas kanalında kompüteri necə parola qoymaq olar. Yəni hər dəfə kompüteri yandırıb söndürəndə parol istəyir sizdən, parol istəyəcək sizdən, parol tələb eləyəcək. O parolda yalnız siz və siz biləcək. Belə deyək. Üç nömrədə nə edirik? Üç nömrədə panel problem edirik. Baxın, gördüyünüz bu işarəli bir şeydir. Gördüyünüz kimi. Bu işarəli bir şeydir. Açırıq bunu. Burada tapırıq bu. Məndə Rusçun da ola bilsin, sizdə başqa dildə olsa, şəkillərlə, bu işarələrlə siz tapa bilərsiniz. Məsələn, sizdə məsəl üçün bəli ola bilər. Kateqoriya bəli görsədə bilər. Bəli görsədirsə, siz buna girmişsiniz. Mən özümdə kateqoriyanı burada dəyişmişəm. Biraz qorxunuzun açıqı qoymuşam. Və açırıq. Uçuyot növzə pisin poizu veçirik. Gördüyünüz kimi. Girdik buna, burada inirsiniz. Bunlar heç biri bizə lazım deyil. Hal-hazırda məndə artıq qeyd olunur. User istifadə olunur. Girdik buna. İzmini, uçuyot növzə pisin vaxtını parametri kompüteri. Başlıq buna. Burada nədir dostlar? Burada bunların heç birini toxunmursunuz. Bunlara ehtiyac yoxdur. Parametri voda. Paro. Görsünüz. Başım çözüldü, net var. Sizdə parol yoxdur. Çünki mən parolu ilə qoymuşam bəli. Dababilet eləyirik və bura eynirsiniz. Bura parolu yazırsınız. Bura təkrar eyni. Orada yazırsınız, burada eyni eləyirsiniz. Və patskaska eləyirsiniz. Yəni parolu birdən unutsanız, kompüter bir də format eləməyək. Yəni patskaska yazırsınız parol üçün. Və salam, hazırdır. Yəni məsələn, açar söz yazırsınız. Tutaq ki, parolu görürsünüz məsəl üçün, deyirəm. Nə bilim, Ceyhun 1991 məsəl üçün. Siz təzədən buradan yenidən yazırsınız. Ceyhun 1991 eyni hərflərdən, eyni alfabetlə və burada patska qoyursunuz. Ceyhun taxtı Ceyhunun məsəl üçün qardaşı varsa qoyursunuz qardaşın adını. Taxtı Malik. Ceyhunun qardaşının adı Malikdirsə məsəl üçün. Qoyursunuz patskaska parolun ipucu Malik. Vəsa. Yəni, əlavə problemlər yaşamırsınız. Bunu da siz və yalnız siz bilirsiniz. Və salam, dostlar. Dostlar, bu qədər ümid varam videosu üçün faydalı oldu. Hər halda kompüteri, inan, o qədər ehtiyac olmasa, parolu qoymağa da ehtiyac olmaz. Ümid varam videosu üçün faydalı oldu. Sağ olun, dostlar. Gələn görüşlərdə.